Hazır, Musa ile evleşip bilmeyenler için danışırım bunu. Eşitmişsiniz. Hazreti Musa Hızır'la evleşip, Hazreti Hızır bir kuş geldi serçe, geldi bunlar çayın yanında otururlar, geldi serçe, götürür bunların ikisinin gözünün kabağında, çaydan bir damcı götürür, bir bu yana turlayır, götürür bir bu yana turlayır. Bunların da nezərin cəbidir ki, bu neyinir bilə? Bir nəfər gəlir, gələn kimdir Hazreti Cəbrahim? Deyir ki, ey Musa və Xızır, bilirsiniz bu sərçə neyinəmək istəyir? Bu hadisəni Allah məclisi qeydir bir halda. Özü də Qutbuddin Rabəndidən, Əl-Xərabic və Cərahiddən nəqlidir. Deyir ki, bilirsən bu sərçə nə demək istəyir, ey Musa, ey Xızır? Deyirlər, yox, bilmirik. Deyir, demək istəyir ki, sərçə. Axirə zamanda iki kişi gələcək. Peyğəmbərlə Əl-Əsəl. Onların elminin yanında siz ikinizin bir yerdə elminiz bu bir damcı qədərdir. Bunu çatdırmaq istəyir. Allah xeyr. Bunların elmi ənbiyadakı elm deyil. Mələklərdəki elm deyil. Onların ustadıdırlar. Hazreti Fatimə əleyhissalam da bu elmin daşıyıcısıdır. O xanım da əleyhissalam kimi Allahın əzəmətli nurunun təcəllasıdır. Sonra buyurur bu cümlədən. Ardıca fətəmdür ki, əni təms, səni qadınlara məxsus olan aludəliklərdən ayırdım. Mələk danışır Peyğəmbərin dini ilə Allahın sözlərindir. Sən başqa qadınlar kimi, xanımlar kimi deyilsən. Qadınlara məxsus olan hallarda mübərrasan, uzarsan, həm əxlaqi, həm ruhani, həm cismani, bütün çirkablardan nəsən, uzaqsan, onlar kimi deyilsən. Namzadiq buyurur, tədzi əyyü şeyin təfsiri Fatimə. Namzadiq insan buyurdu, bilirsən mi Fatimənin təfsiri nədir? Qalə futimət minnə şər, bütün şərdən kəsilib və yuqalu innə masumiyyət Fatimə liənnəha futimət əni təms. Ona görə Fatimə deyir, Fatimə adlanıb ki, o qadınların adətlərinə məxsus işlərdən kəsilib. Bir dənə salavat deyək, gələk də qabağa olar. Əsas qapılar tərəfdən gəlin ki, o içəri girən görsün, yer var, otursun. Səni yadlarsan. Biraz ara olur. Daha sonra nəyə görə Fatimə Fatimə adlanır? İnnə masumiyyət Fatimə deyənlər xəlqə futimu ənməhəfət. Ona görə Fatimə Fatimə adlanır ki, bütün məhlukat onu tanımaqdan kəsilir. Bir dənə hədisin dəyək.